biz adətən dərslərimizdə xüsusi məqamları nələr ki ümumiyyətlə olmaz, ümumiyyətlə o ingilis dilinin qrammatikasında yoxdur. Şagidlərimiz də bilir ki, yəni müəllim şagidlərim də bilir ki, biz onları spammadı ilə öz dəftərlərimizdə qeyd edirik. Baxın də deməli nələr spamdır. Onları yazsanız, qeyd eləsəniz, ingilis dilinin qrammatikasında nələr spamdır? Artıq siz həmin variantları görən kimi tanıyacaqsınız və həmin o spamları yazıb əzbərləsəniz görən kimi tanıyacaqsınız və o variantların üzərinə düşünməyə sizə ehtiyac olmayacaq. Üçüncü sualımız şagidlər tərəfindən ən çox ə, məsələn, səhv salma bilən şagidlər tərəfindən ən çox qarışıq salınan mövzulardan biridir. Ancaq siz yenə deyirəm, nələr ki olmaz, onları özünüz üçün ayrıca bir qeyd dəftəri tutsanız, ayrıca bir qeyd, ə, balaca bir ki tapşırsa tutsanız, onları nələr ki spamdırlar, onları qeyd etsəniz və siz belə sualları asanlıqla tapa biləcəksiniz. Məsələn, biz qeyd edirik, tutalım, fastli spamdır. İngilis dilində fastliyə bir söz yoxdur. Məsələn, mow worst diye bir söz ümumiyyətlə yoxdursa, hə artıq biz variantı görən kimi tanıyırıq və o variantı biz işarə etmirik. Və necə də həmçinin yadınızda saxlayın ki, no enazə deyilən bir şey yoxdur. No enazə spamdır. Yəni olmaz. E, biz bunu işlədə bilmərik. Sonra no azədə yoxdur. Məsələn biz bunu da ə spam deyirik. Bəzən şagidlər soruşur ki, "Teacher, spam nə deməkdir? Spam nə deməkdir?" Yəni siz həmin variantı seçməyin, qəti şəkildə seçməyin və ümumiyyətlə həmin o variantın üzərində də düşünməyin ki, bu ola bilər yoxsa ola bilməz. Çünki ingilis dilinin qrammatikasında belə bir ifadə yoxdur. No others e, işlədə bilərik, ancaq burada da answers isimsiz işlədilir. E, amma baxırıq, "any", "no any" ingilis dilində "no any" deyilən bir şey yoxdur bir qrammatik qayda bir birləşmə yoxdur və no eyni də spam olaraq götürüləcəkdir no inida spamdır və düzgün variantımız burada olacaqdır B variantı no other. Yadınızdan möhkəm-möhkəm saxlayırsınız. No another yoxdur. No the other yoxdur. No any yoxdur. Yəni biz bunları ümumiyyətlə seçirik. No other way was possible. Bəli. Deməli ki, bu sual bu sualımızı bitirdiyik. Bu sualımızı